Bəzi hallarda sual verirlər ki, İlham müəllim, bu blok alanda ya və yaxud zərbədən yayınanda neçə dərəcə blok alaq, neçə dərəcə yayınaq? Bu sual bir o qədər yaxşı sual deyil. Məsələn, bu dərəcə o zamanı öyrədir ki, müəllim uşaqlara. Zalda yığışırlar 10 nəfər, 5 nəfər, forum göstərirlər, ya tavla göstərirlər. Orada hər bir uşaq qayda qanunla, yəni ardıcılıq görünsün deyə, gözəl görünsün deyə, hər kəs 40 dərəcə, 50 dərəcə, 20 dərəcə belə variantdan göstərirlər ki, gözəl görünsün. Amma Şuşa da döyüşündə, Şuşa davasında burada dərəcə söhbəti ola bilməz. Çünki mümkün deyil dərəcə. Çünki, məsələn, rəqib sənin üstünə hücum edirsə, biz rəqibə baxırıq ki, rəqib bizi hansı istiqamətə yönəldəcək. Yəni, rəqib necə zərbə atacaq bizə, hansı fənd işləyəcək ki, biz o fəndə qarşı özümüzü göstərək. O, 1% ustalarda olur ki, ustalara, mən yaxşı ustalar nəzər tutuyorum ki, o ustalar yaxşı bilir ki, savaş vaxtı, döyüş vaxtı onlar rəqibi özlərini ram edirlər. Və özləri ilə bir hərəkət edir ki, ustalar, rəqib məcbur olur ki, o ustanın istədiyi zərbəni atsın. Bax, onda bu başqa məsələ, bu ustaların işidir. Amma məsələn, hə, tutalım, rəqib mənə yumruq atır, mən dərəcə, 40 dərəcə, 20 dərəcə, bu mümkün deyil Şuşa döyüşündə. Bu dərəcə düzgün deyil. O, nə bilim, hansı sürətdən gəlir, hansı sürətdən gəlir, hansı sxemdən gəlir mənsumə, hansı fikirdən gəlir. Yəni, fikir təpik də ola bilər, yumruq da ola bilər. Məsələn, zərbə var yaxın məsafədən ancaq qol Şuşa düşür, zərbə var ki, vesiklə gəlir. Nə bilim, necə edəcək o? Və vestə gələn zərbəni, necə mən 40 dərəcə ya 45 dərəcə ilə qaban alırım? Nə dərəcədə o ilə? Yəni, Şuşədə dərəcə söhbəti yoxdur. Mən ona... Bəli, mən ona fikir verirəm ki, həməşə bir sual olanda dərəcə-dərəcə, xeyr. Əsas odur ki, nə öyrənirsəsə Sustanlan müəllimindən, mükəmməl öyrən, dəqiq öyrən və öz zərbənə, öz müdafiənə əmin olcuna. Ki, mən düzgün müdafiə oluna bilirəm və zərbəm də yetincə bəs edir ki, rəqibi aşıra bilir, ən azından. Bu nöqteyi nəzərdən. Mən istəyirəm fikrimi belə çatdırım sizə. Ne bilmirəm, fikrimi çatdıra bildim yoxsa yox. Yəni, dərəcə baş verir zallarda və qayda qanun düzgün olsun deyə, hamı bərabər işləsin deyə dərəcə ilə. Hə, bu başqa məsələ.